Salam. Ayıq oturaq ki düz danuşaq. Folklor əbədidir. Dil daim inkişafda olan canlı bir proses olsa da, atalarımızın nə zamansa dedikləri mühür sözlər Avropanın ən brend filosoflarının tezislərinə mənim fikrimcə təndir. Bəlkə də təndir düzgün keçirilərsə daha gəndə. Dərdinə əlaz dərmandan qabaq sözdür tezisini deyən kişi, əzab başdan söz olub deyən kişidən hansı mənada əskik kişidir ki? Dərman dedim yadıma dərman düşdü bir də dəyərli malla çaqçaq məsələsini ağardan kiçiklərini uzaq görənliyi. Azərbaycan da dərman məsələsi əlatsızdır desəm sizcə kəskin olmayacaq. Amma kəskin olsa da dərman əlaj da axı. Türkə türkləri ona görə dərmanlarına ilaç deyirlər. İndi biz əlatsızıq. Açı dərmanın da yəxsi olar. Mən Praqada 35 qəpiyə aldığım dərmanı Bakıda 80 manat alıram. Kimdir bizim xəstəliyimizdən pul tutan? Bunun cavabını kim bilər görəsən? dəftətdədir. Milli Məclis yay tətilindən qayıdı parlamentdə payiz sessiyasının ilk plenar iclasını keçiribləri. Son döyənən bir çox sahələrdə baş verən real prosesləri hüquq və normal məntiq kontekstində kərləktə etmək, cəmiyyətin daha işlək və daha faydalı hüquqi mexanizmlər vasitəsilə idarə olunması üçün qanunlar yazmaq onların vəzifə borcudur axı. Buna görə onlar deputat olublar. Milli Məclisin sonuncu plenar iclasında mənə maraqlı görünən ilk çıxış deputat Musaquliyevin pandemiyanın artıq 3-cü ilində əczaxanalarda real dərman qiymətlərinin adamı yumşaq desəm sarsıtdığı bir gerçəklikdə dərman məlumatları haqqında olan körpə qanuna dəyişikliklər edilməsi üçün etdiyi təklif oldu. Daha sonra deputat Quliyev Azərbaycanə gətirilən dərmanların ölkəyə gətirilməsi prosedurunun çox sərd olduğunu, dərman importation-ın isə tamamilə yararsız olduğunu söyləyib və vəzifə liyətinin düzəlməsini ancaq yeni qanunun qəbul olunmasında gördüyünü söyləyib. Bundan başqa Musa Quliyev Azərbaycanda ofislərini artıq hansı səbəblərdən isə bağlamış bir sıra dünya markalı farmaseptik şirkətlərinin rəhbərlərinin və dolayısı ilə onlar üçün bu zəmini yaradan reallıqları da gündəmə gətirib onların bu hərəkətlərinə etiraz edib. Sonda deputat Türkiyədə və Avropa Birliyində istifadəyə artıq icazəsi verilmiş dərman preparatlarının Azərbaycana buraxılmasına icazə verilməsinin müzakirə çıxmasını təklif edib. Sonra isə məsələ el ortada qalıb. Acəba niyə? Milli Məclis ancaq danışmaq üçün yer deyil axı. O, həm də iş görmək üçün bir yerdir. Azərbaycandan xarici dərman şirkətlərini çıxaranlar daxildə dərmanı öz dərman monopoliyasını yaradanlardır və onlar xalqa ölkə prezidentinə, qazı və şəhidlərə ciblərinin dərinliyindən baxır deyə deputatın söylədikləri də sadəcə söyləməklik olur. Niyə? Sabah Şuşanı azad etmiş bir qazı elə orada hamının yaşayacağı Şuşada dərman almaq istəsə, yenə bu maskalı dərman biznesini varlandırmalıdır. Məncə əməli işlərin görülməsi zamanıdır. Qanun dəyişməlidir və hamı üçün əyin qaydada işleməli idi. Onda bugünkü atalar olan mən sizin üçün bir daha havai söz düşünərəm. Halal ölkənin halal qanunları halal insanlar üçündür.